Salam, mən bugün sizə qoşma haqqında məlumat verəcəm. Başlayaq. Qoşma ismin adlıq, yiyəlik, yönlük və çıxışlıq hallarında olan sözlərə qoşularaq müəyyən məna açaları əmələ gətirən köməkçi nitq hissəsinə qoşma deyilir. Deməli, ismin hansı hallarına qoşuldu? Adlıq, yiyəlik, yönlük və çıxışlıq hallarına qoşuldu. Yəni adlıq, yiyəlik, yönlük sadəcə olaraq bir təsirli hala qoşulmur. Digər yerdə qalan bütün hallara qoşulan, deməli, sözlərə qoşularaq müəyyən məna açalar yaradan köməkçi nitq hissəsinə qoşma deyilir. Daha sonra, məsələn, deyir, sənin üçün, burada deməli, yiyəlik hala qoşuldu. Evə tərəf yönlük hala qoşuldu. Vətən naminə adlıq halı sözə qoşulmuş oldu. Qoşmalar təklikdə müstəqil məna bildirmir. Yalnız və yalnız qoşulduğu sözlə birlikdə, yəni onlar ismin müəyyən hallarında olan sözlərə qoşulduqdan sonra müxtəlif məna çalarları əmələ gətirir. Ümumiyyətlə biz bilirik ki, köməkçi nitq hissələri ayrılıqda cümlə üzvü olmur. Yeganə o da qoşmadır ki, qoşulduğu sözlə birlikdə cümlə üzvü vəzifəsində çıxış etmiş olur. Qoşmalar quruluş baxımından yalnız sadə olurlar. Deməli, quruluş baxımından yalnız sadə olurlar. Digər köməkçi nitq hissələrindən fərqli olaraq qoşmalar qoşulduğu sözlə birlikdə cümlə üzvü olurlar. Cümlə üzvü olurlar, amma dediyi hansı halda yalnız və yalnız qoşulduğu sözlə birlikdə. Məsələn, sənin kimilər çoxdur. Çoxdur, kim, sənin kimilər. Mübtədamız artıq qoşmalı sözdür. Və yaxud bütün bunlar sənə aiddir. Deməli, kimə aiddir? Sənə aiddir. Və yaxud da nədir? Aiddir. Nə? Bütün bunlar. Sənin üçün darıxıram. Nə edirəm? Darıxıram. Kimi üçün? Sənin üçün. Daha sonra digər köməkçi nitq hissələrindən fərqli olaraq qoşmalar qoşulduğu sözlə birlikdə bəzi qrammatik şəkilçilər, cəm, mənsubiyyət, hal, xəbərlik, şəxs qəbul edə bilər. Sözümdir sənin kimilərədir. Artıq burada gördüyümüz kimi həm cəm, daha sonra sənin kimilər, sənin kimilərədir. Burada deməli həm cəm şəkilçisi qəbul edib, həm hal şəkilçisi, həm də xəbərli şəkilçisi qəbul edib bilər. Cəm, yönlük hal şəkilçisidir isə xəbərli şəkilçisi olmuş olur. Daha sonra bunlar sənə aiddir. Görürsünüz, burada deyir, aiddir, xəbərli şəkilçisi qəbul etmiş olur. Daha sonra təsriflənən feillər, feili bağlamalar qoşma ilə işlənmir. Təsriflənən feillər, feili bağlamalar qoşma ilə işlənmir. Təsriflənən feillərimiz bilirsiniz ki, zamana görə dəyişən, şəxsə görə dəyişən feillərimizdir. Təsriflənməyənlərdən isə yalnız feili bağlama, deməli məstər və həmçinin feili sifət qoşma ilə işlənə bilir. Yalnız və yalnız feili bağlama, bir də digər təsriflənən feillər qoşma ilə deməli işlənmir. Daha sonra qoşmalar təsriflənən feilə qoşula bilmədiyi üçün qoşulduğu sözlə birgə feili xəbər ola bilməz. Bir daha oxuyuram. Qoşmalar təsriflənən feilə qoşula bilmədiyi üçün qoşulduğu sözlə birlikdə feili xəbər ola bilməz. Tək hecalı qoşmalar. Dək, tək, ca, daha sonra isə can. Bunlar deməli sözə bitişik yazılır. Məsələn, lalə tək, evə dək, yol boyunca, daha sonra yol boyu, yol boyunca, buradakı cacədir. Yəni, belə deyək də, daha sonra səhərəcən, cancən. Hallara görə qoşmaların qruplaşdırılmasına baxaq. Adlıq və müəyyən yiyəlik hala qoşulanlar. Qədər, kimi, tək, ca, üçün. Ümumiyyətlə belə bir şey deyim. Bunu biz əzbər yadda saxlaya bilmərik ki, bu adlıq hala qoşulanlar hansıdır, yönlük hala qoşulanlar hansıdır və yaxud çıxışlıq hala. Mütləq ki, məsələn, bir qoşmanı götürdük qədər. Qarşısına bir söz əlavə etməyə lazımdır. Qədər, küçəyə qədər, evə qədər. Görürsünüz, artıq burada biz birbaşa yönlük hal şəkilçili bir söz artırmış oluruq və yaxud da özgə. Özgəni biz başqa halda necə işlədə bilərik? Səndən özgə, səndən qeyri, səndən ayrı. Görürsünüz, bunların hamısı məhz çıxışlıq halı söz tələb edir özündən əvvəl.
Aha, yəni bunu belə əzbər yadda saxlamaqdansa, sadəcə olaraq qarşısına söz artırıb, həmin sözün hansı halda olduğunu, yəni özündən əvvəl hansı hallı söz tələb etdiyini bilə bilərik. Qoşmanın məna çalarlarına baxaq. Məna çalarları hansılardır? Deməli, bənzətmə qoşması, birgəlik, vasitə, məsafə qoşması, istiqamət, yön, aidlik, məxsusluq, zaman, fərqləndirmə, bir də səbəb, məqsəd, istinad bildirən qoşmalarımız. Ümumilikdə, deməli, 1, 2, 3, 4, 5, 6, 7 və 8. 8 deməli qoşmanın məna növü, məna açaları olmuş oldu. Bənzətmə qoşmalarına baxaq. Məsələn, deyirəm ki, qədər, kimi, tək, ca. Məsələn, deyirəm ki, sənin qədər mən də oxuyuram. Yəni, sənin kimi, sənin qədər mən də oxuyuram. Yaxud deyirəm ki, sənin kimi mən də oxuyuram. Sənin tək mən də oxuyuram. Səncə mən də oxuyuram. Buradakı səncə, yəni artıq belə deyək də, əgər həmin o cacəni biz qədər sözü ilə əvəz eləyə bilirsə, bu olur qoşma. Tutalım deyirəm ki, səncə mən də oxuyuram. Yəni, sənin qədər mən də oxuyuram. Amma desəm ki, səncə bu iş necə olacaq? Artıq burada gördüyümüz kimi biz ora qədər artıra bilmirik. Yəni, sən qədər bu iş necə olacaq deyə bilmirik. Deməli, həmin o səncə sözü olacaq nə? Məhz fikrin mənbəyini bildirən modal söz olmuş olacaq. Yəni, fikrin mənbəyini bildirən modal sözlə həmin bu cacə qoşmasını qarışdırmaq olmaz. Mütləq, əgər cacədirsə, onu qədər sözündən əvəz etmək lazımdır. Daha sonra, məsələn, deyir, Fuad qədər, sən tək, Gül təki, uşaqca. Yəni, uşaq qədər. Uşaq kimi. Daha sonra birgəlik vasitə bildirənlər deyir ki, ilə, lalə, bəzən də cacə. Məsələn, deyir, qələmlə, dayımla, yol boyunca. Bunlar artıq birgəlik bildirənlərdir. Baxın, görürsünüz ki, ca burada da var. Burada da var. Yəni, hər iki tərəfdə biz canı görürük. O zaman bunu necə ayıraq? Gəlin, indi sual verək. Deyirəm ki, yol boyunca söyüdlər düzülmüşdü. Yaxşı, söyüd ağaclar düzülmüşdü. İndi biz buna deyə bilərik ki, yol boyu qədər söyüdlər düzülmüşdü. Görürsünüz, artıq bir növ cümlənin mənası itmiş olur. Ona görə də əgər biz onu qədərlə əvəz edə bilmiriksə, olur nə? Yol boyu ilə, yəni yol boyu ilə söyüd ağacları düzülmüşdü olur. Artıq biz bu canı fərqləndirmək üçün biz ilə qoşmasından istifadə edəcəyik. Yəni, həmin bu cacəni ilə əvəz edəcəyik, ilə. Bu cacəni isə qədər sözü ilə əvəz edəcəyik. Əgər qədər sözü ilə əvəz olunursa bənzətmə, ilə qoşması ilə əvəz oluna bilirsə, olur nə? Birgəlik vasitə qoşması. Məsafə qoşmasına baxaq. Qədər, kimi, dək və can, cəm. Məktəbə qədər, evə dək, sabaha can. Artıq bir məsafə bildirir ki, yəni məktəbə qədər. Yaxşı, indi deyəcəksiniz ki, bəs burada da qədər var, burada da qədər var. Bunu necə fərqləndirək? İndi deyirəm ki, məktəbə qədər yol qət etmişdi. Gəlin, indi bunu bir digər bənzətmə qoşması ilə əvəz edək. Deyirəm ki, məktəbə kimi yol qət etmişdi. Düzdür, kimi də olur. Çünki burada kimi də var. Elə bunlar homonimdir əslində. Yaxşı, deyirəm ki, məktəbə tək yol qət etmişdi. Görürsünüz, artıq mən bu məsafə qoşmasını, bənzətmə qoşması ilə əvəz edə bilmirəmsə, deməli bu olur nə? Məsafə qoşması. Əgər məsafə olduğunu bilmək istəyirsinizsə və yaxud da bənzətmə olduğunu bilmək istəyirsinizsə, ayırmaq istəyirsinizsə, mütləq digər bir bənzətmə qoşması ilə və yaxud da məsafə qoşması ilə onu, belə deyək, yerinə qoymalısınız. Mən deyirəm ki, məktəbə qədər yol qət etmişdi. Məktəbə tək yol qət etmişdi deyə bilərəm? Xeyr. O baxımdan olur nə? Məsafə qoşması. Daha sonra istiqamət yön bildirənlər. Tərəf, doğru, qarşı, sarı. Və burada deyim ki, sarı sözü də, tərəf sözü də, doğru sözü də, bunlar hamısı homonimlərdir. Məsələn, deyirəm ki, sənə tərəf gəlirəm, bir də var ki, tərəflər vuruşdular. Bunları ayırmaq lazımdır.
Və yenə də dediyim kimi, yenə də ayırmaq istəyiriksə, mütləq yerinə başqa bir istiqamət, yön bildirən köməkçi qoşma qoymaq lazımdır. Məsələn, deyirəm, sənə tərəf gəlirəm, sənə doğru gəlirəm, sənə qarşı gəlirəm. Görürsüz, əvəz eləyə bildiyimiz, sinonimi ilə əvəz eləyə bildiysə, deməli, istiqamət bildirəndir. Bir də var, tərəflər vuruşdu. Artıq burada mən tərəfləri müstəqil cümlə üzvü olaraq götürə bilirəm. Kimlər vuruşdu? Tərəflər. Daha sonra aidlik, aid, dair, məxsus haqqında, haqda, barəsində, barədə. Bunlar asandır və bilinir ki, sənə aid, sənə dair, ona məxsus, daha sonra sənin haqqında və yaxud sənin haqqında, onun barəsində, sənin barəndə. Daha sonra zaman məzmunlu, sonra, əvvəl, qabaq, bəri. Qabaq sözü, bir də səhv eləmirəmsə, qabaq sözü, bir də sonra, əvvəl, bəri sözü də səhv eləmirəmsə, homonimliyi var. Nə mənada? Məsələn, deyirəm ki, qabaqlar belə deyildi. Artıq burada bir zaman məzmunu yarandı. Deyirəm, qabaqlar belə deyildi. Bir də var, deyirəm ki, səndən qabaq gəlmişdi. Görürsünüz, burada artıq zərflə bir növ homonimlik təşkil etdi. Və yaxud deyirəm, əvvəllər belə deyildi. Sonra belə olmayacaq. Sonralar onun məsələn vəziyyəti dəyişdi. Sonralar. Artıq mən bu sonralar sözünə və yaxud sonra onun vəziyyəti dəyişdi deyirəmsə, müstəqil sual verə bilirəmmi? Müstəqil cümlə üzvü kimi iştirak edə bilirmi? Bəli. Deməli qoşma deyil, zaman qoşması deyil. Amma desəm ki, səndən sonra gəlmişdim və yaxud səndən əvvəl gəlmişdim, artıq olur nə? Qoşma. Bəri sözünə baxaq. Deyirəm ki, onun evi Bəridə yerləşir, Bəridə. Yəni bir növ yer məzmunu bildirən zərf rolunda çıxış edir. Yəni yer zərfliyidir deyə, yer zərfi rolunda çıxış etmiş olur. Onun evi Bəridə yerləşir. Bir də var ki, dünəndən bəri ondan xəbər yoxdur. Aha. Nə zamandan bəri? Dünəndən bəri. Bir növ zaman məzmunu da çıxış edir. Daha sonra səbəb, məqsəd qoşmaları üçün, görə, əsasən, ötürü, sənə görə, səndən ötürü, daha sonra ona əsasən, ondan ötürü və qoşmaların sinonimliyinə gəlirik. Baxın, elə burada mən dediyim məqamları əslində qeyd ediblər. Bənzətmə qoşması qədər, kimi, tək, təki. Deyirəm ki, sənin tək, sənin kimi, sənin qədər. Burada deməli biz bu qoşmaları bir-birindən əvəz eləyə bilirsə olur nə? Sinonim qoşmalar. Nümunələrdə də sənin tək, sənin qədər, sənin kimi. Daha sonra qədər və cacə. Sənin qədər bu işi görən ikinci bir nəfər tapılmaz. Və yaxud da səncə bu işi görən ikinci biri tapılmaz. Daha sonra deyirəm ki, məsafə bildirənlərdə qədər, kimi, dək, can. Bunları mütləq ayırmaq üçün görürsünüz sinonimdilər. Məsələn, cümlə verilib, cümlənin içində məsafə qoşması verilib, qədər. Siz də fikirləşirsiniz, görəsən çaşmısınız, görəsən məsafə qoşmasıdır, yoxsa müqayisə qoşmasıdır. O zaman digər bir müqayisə və yaxud məsafə qoşması ilə nə etməlisiniz? Yerinə qoyub tapmalısınız. Məktəbədək deyir, məktəbəcən, məktəbə qədər, məktəbə kimi. İstiqamət bildirənlərdən tərəf, doğru, qarşı, sarı. Məsələn, deyirəm, sənə sarı, düşmənə tərəf, ona doğru. Daha sonra aidlik bildirənlər, aid, dair, məxsus. Sənə dair, ona məxsus, mənə dair, ona aid. Daha sonra əvvəl, qabaq. Məsələn, deyirəm, səndən əvvəl, səndən qabaq. Fərqləndirmələr, qeyri, başqa, savayı, ayrı. Səndən qeyri, səndən başqa, səndən savayı, səndən ayrı, səndən özgə. Daha sonra üçün, görə, ötürü. Sənin üçün, sənə görə, səndən ötürü. Daha sonra qoşmaların digər nitq hissəsi kimi işlənən sözlər, qoşmaların deyir, qoşma və digər nitq hissəsi kimi işlənən sözlər, yəni homonimliyin bir növ. Məsələn, deyir ki, kimi qoşması. Həm qoşma kimi, həm də əvəzlik kimi işlənə bilər. Məsələn, sənin kimi düşünürəm, sənin tək. Görürsünüz, baxın, sənin kimi düşünürəm, sənin tək düşünürəm, sənin qədər düşünürəm. Artıq burada oldu nə? Qoşma, sanki bənzətmə qoşması. Sənin kimi. Digər qoşmalarla da əvəz eləyə bilirik. Sənin kimi düşünürəm, sənin tək
Düşünürəm. Görürsüz, təklə əvəz eləyə bildiyimi, eləyə bildiyi, deməli qoşmadır. Əvəzlik kimi baxaq. Kimi yazır, kimi oxuyurdu. Qeyri-müəyyən əvəzlik işlənib. İndi gəlin bunu başqasından əvəz eləyək. Yəni, başqa bir qoşma ilə görək. Kimi yazır, kimi oxuyurdu. Eləyə bilirikmi? Tək yazır, tək oxuyurdu. Tamamilə məna fərqli bir yerə gedib çıxır. Yəni, əgər biz onu qoşma ilə, digər qoşma ilə əvəz eləyə bilmiriksə, bu olur nə? Deməli, başqa bir nitq hissəsi. Daha sonra qədər qoşmasını verib. Qədər qoşmasına baxaq. Deyir, axşama qədər səni gözlədim. Aha, axşama qədər. Artıq burada bir zaman məzmunu var. Axşama qədər səni gözlədim. Axşama dək səni gözlədim. Əvəz eləyə bildiyimi, eləyə bildiyi. Deməli, qoşmadır. Deyir, vali buyurdu ki, qəm yeməsin çox, qədər yazdığına bizdə çarə yox. Burada qədər artıq bir növ türklər demiş qədər, yəni qismət mənasındadır. Və əvəz eləsək, təbii ki, görürük ki, əvəz eləyə bilmirik. Daha sonra tək qoşmasına baxaq. Qoşma kimi qızıl tək parladı. Gəlin, indi başqa bir bənzətmə qoşmasından əvəz eləyək. Qızıl tək parladı, qızıl kimi parladı. Daha sonra qızılca parladı, qızıl qədər parladı. Görürsüz, əvəz eləyə bilirik. Sifət kimi baxaq. Tək əldən səs çıxmaz. Aha, hansı əldən səs çıxmaz? Tək əldən. Bunu biz kimi ilə əvəz eləyə bilərik. Kimi əldən səs çıxmaz. Tamamilə fərqli bir məzmun artıq dəyişir. Fərqli bir məna verir. Tək qalmaq. Necə qalmaq? Tək qalmaq. Burada artıq zərf kimi çıxış edir və tək sənə güvənirəm. Burada artıq sanki məhdudlaşdırıcı ədat rolunda çıxış edir. Tək sənə güvənirəm, yalnız sənə güvənirəm, ancaq sənə güvənirəm. Olur nə? Ədat. Dediyim kimi, qoşmaları fərqləndirməyin yeganə yolu onu digər qoşmalarla, belə deyək, yerinə qoyub tapmaqdır. İlə, lalə qoşmasına baxaq. Qardaşımla mən getdim. Aha. Qardaşımla mən getdim. Daha sonra deyirəm ki, gəlin də bunu başqa sözlə əvəz eləyək. Qardaşımla mən getdim. Qardaşım, bircə saniyə burada. Aha, burada lalə. Baxın, qardaşımla deyir mən getdim. Qardaşımca mən getdim. Qardaşımca mən getdim. Yəni, bir növ qardaşımın yanı ilə mən getdim. Artıq görürsünüz, qardaşımın yanı ilə mən getdim deyir. Və yaxud deyir ki, bağlayıcı kimi, qardaşımla mən getdim. Əgər biz bunu və ilə əvəz eləyə biliriksə, bu olur bağlayıcı. Və ilə əvəz eləyə bilmiriksə, deməli bu olur qoşma. Qardaşımla mən getdim, yəni qardaşımla birgə mən getdim də. Bir də var qardaşım və mən getdim. Artıq burada biz vəni qoya bilirik və oldu nə? Deməli, bağlayıcı rolunda çıxış etdi. Bir də bir şeyi xatırladım burada. Bircə saniyə baxın burada. Zaman şəkilçilərini də fərqləndiriblər burada. Baxın. Qardaşımla deyir mən getdim. Yəni qardaşımla birgə getdim mənasındadır. Qardaşımla mən getdim. Bir də var qardaşım və mən getdim. Artıq burada bir növ birgəlik yox, sanki belə deyək, həmcins cümlə üzvü yaradıb. Qardaşım və mən getdim. Daha sonra cacər qoşmasına baxaq. Qoşma kimi yaşca məndən böyüksən. Yəni yaşca məndən böyüksən. Bir də var ki, ədat kimi imtahana bircə saat qalıb. Yaşca məndən böyüksən. Baxaq. Biz burada artıq qoşmanı, yəni yaş cəhətdən məndən böyüksən. Yaşca məndən böyüksən. Yaşın qədər məndən böyüksən. Əvəz eləyə bilirik. Yaşın qədər məndən böyüksən. Müəyyən yaşı var. Deyirsən, bu yaşın qədər məndən böyüksən. Yaşca məndən böyüksən. İmtahana bircə saat qalıb. Artıq burada qüvvətləndirici ədat rolunda çıxış etmiş olub. Daha sonra tərəf qoşmasına baxaq. Deyir, bizə tərəf gəlirdi. Bizə tərəf gəlirdi, bizə doğru gəlirdi, bizə sarı gəlirdi. Əvəz eləyə bilirik. İsim kimi. Sol tərəfə döndü. Aha.
Sol tərəfə döndü. Baxırsan ki, artıq burada hara döndü? Sol tərəfə. Deməli, döndü, nə etdi? Döndü. Haraya döndü? Tərəfə. Daha sonra hara döndü? Tərəfə. Hansı tərəfə? Sol tərəfə. Daha sonra qoşma kimi deyir, doğru qoşmasına baxaq. Düşmənə doğru irəlilədi. Düşmənə doğru, düşmənə sarı irəlilədi. Bir də sifət kimi doğru fikri müəyyən edin. Hansı fikri? Doğru fikri. Gördüklərini doğru danış. Nə tərzdə danış? Doğru danış. Sarı qoşmasına baxaq. Məktəbə sarı gedirdi. Sifət kimi sarı köynək geyinmişdi. Bir də qolunu sarıdı. Görürsünüz, birində məsələn məktəbə sarı gedirdi, məktəbə doğru gedirdi, məktəbə tərəf gedirdi, əvəz eləyə bilirik. Qarşı, qabaq qoşmaları, məsələn, öskürəyə qarşı müalicə etdi, səndən qabaq gəlmişəm. Burada artıq olur qoşma kimi və yaxud da zərf kimi deyək. Musa qarşıda, qabaqda oturmuşdu. Görürsünüz, artıq burada bir növ yer mənasında istifadə olunmuşdu həmin bu sözlər. Sonra, əvvəl, bəri qoşmaları. Deyirsən, məndən sonra, məndən əvvəl, dünəndən bəri. Bir də zərf kimi baxaq. Deyir ki, əvvəl düşün, sonra danış. Nə et, danış. Nə zaman, sonra. Düşün, nə zaman, əvvəl. Müstəqil cümlə özvü rolunda çıxış edir. Əlavə qoşması, deyirsən qoşma kimi. Dərsdən əlavə testləri də yazın. Dərsdən əlavə. Bir də var, əlavə vaxt lazımdır. Necə vaxt lazımdır? Əlavə vaxt. İsim kimi. Cümlə özvünün əlavəsini tapın. Nəyi tapın? Cümlə özvünün əlavəsini tapın. Tamamlıq rolunda. Daha sonra qeyri, başqa, özgə. Qoşma kimi. Səndən qeyri, səndən özgə. Tanıdığım yoxdur. Bir də sifət kimi. İçəri başqa adam gəlməsin. Deməli, adam gəlməsin. Hansı adam? Başqa adam. Daha sonra ayrı, qoşma kimi. Səndən ayrı, təndə canı neylərəm. Səndən özgə, səndən ayrı, səndən qeyri. Bir də var sifət kimi. Ayrı iş taparsan. Necə iş taparsan? Ayrı iş taparsan. Zərf kimi baxaq. Sevgimdən ayrı düşüb, indi sevgisiz ölürəm. Nə tərzdə ayrı düşüb? Daha sonra üçün, ötürü, görə, savayı, dək, cancən, haqqında, haqda, barəsində, barədə sözləri yalnız qoşma kimi işlənir. Üçün, ötürü, görə, savayı, dək, cancən, haqqında, haqda, barəsində və barədə. Bu sözlər yalnız və yalnız qoşma kimi işlənir. Kimi qoşması bəzən feili sifətə qoşulduqda zaman mənası bildirir. Biz bayaq dedik ki, qoşmalar yalnız və yalnız belə deyək, təsriflənməyən feillərdən məsdər və feili sifətə qoşula bilir. Feili bağlamaya, həmçinin təsriflənən digər feillərə qoşulmur. Təsriflənməyənlərdən feili bağlamaya qoşulmur, təsriflənənlərdən isə heç birisinə qoşulmur. Deyir, kimi qoşması bəzən feili sifətə qoşulduqda zaman mənası bildirir. Məsələn, körpə səs eşidən kimi yuxudan oyandı. Körpə səs eşidən kimi. Nə vaxt yuxudan oyandı? Körpə səs eşidən kimi. Görürsünüz, burada eşidən, deməli feili sifətə qoşulubdur və feili sifətə qoşulduğu zamanda zaman mənası, zaman məzmunu yaradıb. Qarşı qoşması əks, ziddiyyət mənası ifadə edilə bilir. Haqsızlıqları gördükdə Muradda ona qarşı nifrət hissi oyanırdı. Daha sonra qoşmalı sözlər bütün cümlə üzvləri rolunda çıxış edə bilir. Bütün cümlə üzvləri rolunda çıxış edə bilir. Məsələn, sənin kimlər məni anlamaz. Mübtada. Yəni, belə deyək də, nəyə görə biz onu deyirik? Çünki dedik ki, qoşmalar qoşulduğu sözlə birlikdə cümlə üzvü vəzifəsində çıxış edə bilir. Və bütün cümlə üzvləri rolunda da çıxış edə bilir. Təbii ki, qoşulduğu sözlərlə birlikdə. Daha sonra...